əgətdi demişəm. Müasir dünyanın elə babəkitsizsüz. Bunu götürüb büskə şey eləyirlər. Bəs o onu deyən adamlar anasının bacısının namusu ermənlər tap tapdıyanda onda niyə səsin çıxartmırdılar? Xalqın adı prezidentə deyirsiz ki, xal deyirəm? xalq sizi sevir. Mən ora mükafat almağa getmişəm. Xalq sizi sevir deməyə Yox, imkan e. tapırsızsa, xalqın şikayətlərini də prezidentə çatdırmağa sizin fürsətiniz var idi. Mən ondan uzun-uzadı söhbət eləməyə ixtiram yoxdur. Ziyalı siyasətə qarışıb xalqın problemlərini ortaya qoymursa, onda o nəyə görə ziyalanadığını alır? Mən Ziyalı bəyə deyirəm. Əgər mən belə xalqın nümayəndəsiyəm, sə belə xaham. Üçünə ağlamadlar ki, bu xey öldü, qaldı. Bir 9 ilmənə kinoteatrında oturdum evdə. Heç biri mənə mundağlandı. Yəni mən niyə özümü həsr eləməliyəm bu kütliyə? Niyə? Niyə özümü həsr eləməliyəm bu kütliyə? Niyə? Böyük sənətkarımız, xalq artistimiz Rəşid Balayev. Rəşid demək olar ki biz Nəsimini bu qədər sevə bilmək istəyirik. Rəsimdən sonra, Rəsim Balayevdən sonra biz Nəsimini sevdik, Babəkni sevdik. Ona görə ki Rəsim Balayev onları, onları bizim istədiyimizdən də layiqli öz uğuru ilə, öz peşəkarlığı ilə hər birimizə göstərdi. Doğrudan da biz elə Rasimin o görkəmi, simasında daima düşünülür ki, elə Babəkimiz də elə olub, Nəsimimiz də elə olub, digər qəhrəmanlarımızda. Və Rəşid Balayev yumorlu adamdır. Mən daima demişəm, əslində çox ciddi adamdır, amma danışanda həm ciddi olur, həm də daxilində böyük bir yumor var. Bu özü də bir istedaddır. Və son günlər Rasim Balayevə qarşı Mən adımdansa çox çəkdim. Böyük hücumlar başlayıb. Özü demiş, mən prezidentlə görüşə getmişdim. Mənə onaxı yarım saat, 1 saat, 2 saat vaxt verməyiblər. 10 dəqiqəlik vaxt ayırıblar orada, salamlaşıblar, təbii ki, hallayğı -hal tutublar. O prezidentə dediyi söz var. O bəki yalandır. Yalandır. 30 ildir, 30 ildən çox idi. Biz o torpaqlara, o torpaqlara baxırdıq. Uzaqdan bizi qoxusu vururdu, amma heç nə edə bilmirdik. Oldu. Torpaqlarımızı geri aldıq. Düzdür, təbii ki, bizim e, oğlanlarımız, bizim igid balalarımız olmasaydı bunu edə bilməzdik. Təbii ki, bizim prezidentimiz oldu, dövlət başçımız. Biz bilirdik, inanırdıq ki, o var. Ona görə də bunların hamısını reallaşdırdıq, hücuma keçdik, aldıq, qorxmadan bizim oldu. İndi bu Rasim Ballay bir ifadə işlətdi ki, siz bu günü Azərbaycanın real bağımsız yalançı demir. Nədir qədər insanın üstünə üzərinə gedirsiz ki, yox bizim problemlərimizi danışardız, bizim nə bilim nəyimizi digərdiz. Nə bilim sizin probleminiz deyəndə oturursunuz hamınız TikTokda arvadlı kişi, hamınız kimləri isə dəstək olursuz. Yazılıb şəhid bacısı, nə bilim əskər anası, kim anası gedib orada üzü göstərmə ifadəmə görə Pətorə, métro, nə bilim kimlərə hədiyyə atırsınız, onlara görə ağz açıb ağlayırsınız. Mən bir qadındırım, mənim iki oğlum var, nə kim oğlum var. Amma mən falan kəsi çox sevirəm. İndi nə oldu? Yaduza düşdü? Yaduza düşdü? Bəs yaxşı. Siz, siz bu kişini, bu kişinin edəcəyini, etdiyini bir nə etmisiniz? Ancaq söyüşdüsüz də təhqirdir. Nə bilim, insanı aşağılamaqdır. Gedib görüşü, bəs nə deməli idi? Nə deməli idi prezidentə, dövlət başçımıza? Nə deməli idi? Siz qorxaqsınız. Siz niyə görə bunu etmədiniz, edə bilməzsiniz. O, deməli idi. Siz düzdür də. Babəkdir də. Bu günün babədi. Bəli. Bizim prezidentimizdir, bizim döyüşçülərimiz, bizim qazilərimiz, veteranlarımız da o əskərlərdir generalların əskərləridir. Onlar birləşdilər, topaqları geri qaytardılar. İndi hamımız gəlib düşmüşüz Rasim Balayevin üstünə. Rasim Balayev aktyordur. Rasim Balayev aktyordur, peşəkar aktyordur. Sizin, sizin ondan umacağınız o şeylər var, ha. Siz onu başqalarından ummalısınız. Fenomenlər eləmsiniz. Gedin onlardan umun. Onlardan tələb edin də. Niyə etmirsiz? Hədiyyələr atırsınız günə-günə. 3000, 4000, 5000, 8000 pul yığıdılar. Girdin onlardan tələb etdin ki, prezidentə çatdırsınlar ki, nə var, nə yoxdur. Baqdan peşəkar aktyordur. Bu kişi filmlərə çəkir, çəkilir daha doğrusu. Sizdən bu kişidən tələb edəcəyiniz şeylər var ha. Bu kişi edib də. Bundan artıq nə etməli bizimçi? Məndən bu qədər sara səfərə bahadır.